Vinirlərin hazırlanma müddəti, yəni bu da sözsüz ki, yəni problemlərdən asılı olaraq dəyişir. Hansı problem? Əgər biz diş ətinə müdaxilə etmədikdə, heç bir müdaxilə etmiriksə diş ətinə, bu qısa müddətə bitirə bilir işi. 2 həftə ərzində işi bitirə bilirik. Sözsüz ki, bəzən 3 həftəyə qədər uzana bilir işlər. Çünki işdə rəng forma dəyişimləri, yəni işin hazırlanma, yoxlama mərhələlərində müəyyən dəyişikliklər etmək məcburiyyətində olanda biraz müddətimiz uzana bilir, yəni 20 günə qədər uzana bilir. Təcili hallarda isə bəzən xaricdən pasientlərimiz olur. 1 həftə, 10 gün müddətində belə iş təhvil verdiyimiz hallar olur. Yəni sözsüz ki, biz nə qədər zamanı çox ayıra biliriksə işə, bir o qədər daha keyfiyyətli iş verə bilirik pasientə. Müddət etibarilə də diş ətlərinin görülən işləmlər görülürsə, bu müddət haradasa ay yarım, 2 aya kimi uzana bilir. Bu da sözsüz, bəzi pasientlər var bizdə, olub diş ətlərinə müdaxilələr eləmişik. Yəni, bütün ağız boşluğu dişlərin hamısını bərpa etmək məcburiyyətində olduğumuz hallarda müvəqqəti dişlər hazırlamışıq. Biz gizgah cana oynağının vəziyyətini əvvəl dəyişdirməyən dişlər məsafəsini qaldırmışıq. Bu müəyyən dəyişiklikləri çox etdiyimiz hallarda müddətimizi uzadırıq biraz. Çünki ağız boşluğunun da o konstruksiyaya, gizgah cana oynağının o konstruksiyaya uyğunlaşmasını gözləyirik. Həmin müddət tam pasientin uyğunlaşma müddəti bitdikdən sonra yeni konstruksiyalar hazırlanır pasientə. Yeni vinirlər hazırlanır. Bu bəzən 3 aya qədər çəkə bilir. Belə hallarda tam mürəkkəb bir ağız boşluğunda mürəkkəb problemlər olduğu hallarda və konstruksiya bütün ağız boşluğunda dəyişiklikləri tamlıqla elədiyimiz hallarda 2-3 aya qədər çəkə bilir. Ancaq kiçik müdaxilələrdə bu 10 gündən 20 günə qədər işi bitiririk. Və uzun ömürlüyü vinirlərin, vinirlər çox uzun ömürlüdür, sözsüz ki. Sadəcə biz dişləri, burada da sözsüz ki, gigiyenik qaydalara riayət eləməliyik. Bu vinir dişə yapışdırıldıqda hal-hazırda son istifadə olunan kompozit sement materialları o qədər inkişaf həddində gəlib çıxmışdır ki, onlar bir struktura gətirir. Yəni, vinirlə dişin strukturunu demək olar ki, birləşdirilmiş bir struktura gətirir. Ancaq bu, yenə də bu hallarda nə qədər tam bir struktur olsa belə, gigiyenaya riayət eləmək, vaxtında həkim müayinələrindən keçmək, diş əti problemlərinin olmaması üçün və orada hər hansı bir mikro sızıntı belə olduğu hallarda bir neçə ildən sonra söhbət gedir burada, 5 il, 7 il, 8 il, 10 il sonra. Orada o problemi çox qısa vaxtda, çox kiçik üsullarla aradan qaldırmaq olur. Belə uzun ömürlüdür.